Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 8 buraxılışıyla efirdə Murad İbrahimoğludur. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun bugün İrana rəsmi səfər edəcəyi gözlənilir. Türkiyə Xarici İşlər Nazirliyinin xəbərinə görə, səfər İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın dəvəti ilə baş tutacaq. Qeyd olunur ki, səfər çərçivəsində ikitərəfli münasibətlərin bütün aspektlərdə müzakirəsi, regional və beynəlxalq məsələlərlə bağlı fikir mübadiləsi aparılacağı gözlənilir. Bulgaristan'da prezident seçkilərinin ikinci turu keçiriləcək. Çünki namizədlərdən heç biri səslərin yarıdan çoxunu toplaya bilməyib. Məlumata görə hazırki prezident Rumen Radev 49,1% səs qazanaraq seçkilərin ikinci turuna keçib. Onun əsas rəqibi Anastas Gersikov isə 26,5% səs toplayıb. O ikinci turda Radevə rəqib olub. Siyahıda üçüncü yerdə 9,8% səslə Mustafa Karadağ qərarlaşıb. Seçkilərin ikinci turu noyabrın 21-də baş tutacaq. Avstriya hakimiyyəti COVID-19'a qarşı peyvənd olunmayan sakinlər üçün lockdownun tətbiq edilməsi qərarına gəlib. Tədbirlər peyvənd olunmamış 12 yaş və daha yuxarı insanlara aid ediləcək. Belə ki, ərzaq mağazaları və apteklərə getmək istisna olmaqla peyvənd olunmayan şəxslərin evdən çıxması qadağan olunacaq. Buna baxmayaraq, ölkə hakimiyyəti peyvənd olunmayanlara idman üçün çölə çıxmağa icazə verəcək. Axşam saatlarında Avstriya parlamentinin bu qərarı təsdiq edəcəyi gözlənilir. Hindistanın Chennai şəhərini sel cənginə alıb. Küçə və prospektlər, nəqliyyat vasitələri su altında qalıb. Yağan yağışların orta göstəricilərdən 2 dəfə çox olduğu bildirilir. Dövlət tərəfindən təxliyə işlərinə start verilib. Davam edirik. Havaların soyuması ilə bir sıra dağlıq ərazilərə ilk qar yağıb. Bununla da qış fəslini sevənlər dağlıq zonalara üst tutublar. Bəs otellər və turizm şirkətləri bu mövsümə hazırdılarmı? İzləyək. Bir var ki, qiymət bahadır, amma keyfiyyət yoxdur. Burada isə keyfiyyət çox yüksəkdir. Səbinə Nəsirova istirahət üçün Qubanı seçib və deyəsən seçimindən razıdır. Onun kimi bir çoxu da qar görmək ümidi ilə dağlıq rayonlara üst tutub. Yaydan fərqli olaraq qış daha maraqlıdır, payız daha maraqlıdır. Şəhərdən fərqli olaraq burada qarla rastlaşırıq. Quba və Qusarın bəzi kəndlərində qarın yağması qış turizmini aktuallaşdırıb. Otellərdə də artıq həftə sonu və həftə içi müştəriləri cəlb etmək üçün xüsusi indirimlər təklif edilir. Əvvəlki dövrə nisbətən bəli, artım var hal-hazırda və hal-hazırda tam doluluq nəzərə alınmasa da haradasa faiz nisbəti ilə bir 50-60% civarındadır. Otelin spa xidməti fəaliyyət göstərir, sırf oteldə qalan qonaqların fəaliyyətindədir. Burada qapalı hovuz, par otağı, türk hamamı, sauna, fitness otağı. Payız qış turizmi üçün artıq xeyli hazırlıqlar da görülüb. Paytaxt və ya digər bölgələrdən olanların daxili turizmin imkanlarından daha yaxşı istifadə etməsi üçün tur agentlikləri və Azərbaycan Turizm Bürosu da mövsümə hazırlığını tamamlayıb. Turizm şirkətləri sırf qış mövsümünə də bildiyimiz qədər hazırlıq görürlər və eyni zamanda Azərbaycan Turizm Bürosunun daxili turizm üçün xüsusi web saytı və kampaniyası olan Macera Yaxındadır kampaniyasında həm otellər, həm də ki turizm şirkətləri qış mövsümü üçün müəyyən özəl təkliflər və paketlər yerləşdirirlər. Qeyd edək ki, ötən il xüsusi karantin rejimi səbəbiylə otellərə üst tutanlar az olub. Bu mövsümdə isə canlanmanın olacağı proqnozlaşdırılır. Ceyhun Səbahəddinoğlu, Ramiz Ramazanlı, İTV Xəbər. Belə, İTV Xəbərdən bu saata bu qədər, növbəti saatda yenidən görüşəcəyik. Sağ olun, salamat qalın.